Gəncə şəhərində yaşayış evində baş verən partlayış nəticəsində 3 nəfər xəsarət alıb. Hadisə Heydər Əliyev prospektində yerləşən 4 mərtəbəli binanın sonuncu mərtəbəsində baş verib. Partlayış zamanı 1962-ci il təvəllüdlü Rzayev Ruzigar Salman oğlu, 1981-ci il təvəllüdlü Cabbarov Mehdi Mirağa oğlu və Rzayeva İradə Oktay qızı ağır yanıq xəsarətlər alıb. Səhər saat 6-ya qalmış orta qapı qonşuda qaz sızması güclü təzyiq olduğundan partlayış olub. O da partlayış da bizim iki otağa bizə keçirdi. Ev təmiz yararsız sala düşüb. Dədəm anam bütün xəsarət alıb. Yanğını birinci dərəcə yanğınla banisiya çatdırıblar. Rızaev Rüzgar Salman oğlu, Rızaeva İradə Oktay qızı. İkisi bir dəqiqə yanğından ağır banisiyadadılar. Ev də təmiz yararsız hala düşüb. Bir də gördüm zəng gəldi. Baxdım ki, bu görən kimin nömrəsidir. Dedi, bacı, övrəm özünə maat çatdır. Ona ki, mən bərdən anırı yıxıldım, təzən hanan ana ailəndən sonra dedim, ay bacı, hansı banisə edəcək? Dedi, filan banisə edək. Elə gəldim, gördüm, bacım elə buralardadır. Təzən dedim, ay bacı, nətər oldu, nağardı? Dedi, bacı, birdən-birə partladı, əl ayağım yandı. Yoldaşım da deyir, yatırdı, nağardı, bilmirəm. Az öldüm, gəl bu daşları üstümdən çıxar. Ha elifdə artıq çıxardana kimdə belə olubdu. Yaralılar Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Partlayış zamanı alov qonşu mənzilə də keçib. Alovu söndürmək üçün hadisə yerinə Gəncə şəhər Dövlət Yanğından Mühafizə İdarəsinin texnika və canlı qüvvəsi cəlb edilib. Edilən müdaxilə ilə yanğını söndürmək mümkün olub. İlkin məlumata əsasən partlayış qaz sızmasından baş verib. Hadisə ilə bağlı araşdırmalar aparılır.